Bir Azərbaycanlı kimi bu məni doğuldan incidir. Döyülüb, üstəlik də günahkar çıxardılmaq. Həm ata tərəfindən, həm ana tərəfindən, həm bacı tərəfindən, həm polis tərəfindən, həm ictimaiyyət tərəfindən günahkar çıxardılmaq nə deməkdir? Səni bir heyvanla müqayisə edib deməkləri ki, yaxşı at özünə qamçı vurdurmaz. Nə deməkdir? Bu insan şərəf ləyaqətini nə qədər alçaltmaq demək. Gecə döyülüb, ayaqyalın evdən qaçan qadına getməyə yer yoxdur bizim məmləkətdə, yoxdur. Axı bizim bəzən millət vəkilləri elə söz danışırlar ki, yəni o heç bir ucqar kənddə elə mövqe, elə yanaşma eşitməzsən. Şəb, salam. Salam. Minnətdarıq ki, bu pandemiya şəraitində razılaşdın bu müsahibəyə. Ümid edirəm, sən deyə müraciət edirsən, problem olmaz. Şəms, sən özünün necə təqdim eləmək istəyərsən? Yəni ki, bizim auditoriya səni necə tanısın? Sizin auditoriya məni artıq tanıyır. Məni qadın haqları müdafiəçisi kimi tanıyırlar. Hüquqşünas olmasam da, gender eksperti kimi tanıyırlar. Bugün də yenə sizin auditoriyanın qarşısına qadın haqları və gender eksperti kimi gender bərabərliyi və qadınların güclənməsi, səlahiyyətlənməsi mövzusuna çox həssas bir adam kimi gəlmişəm. Amma beləsinə baxanda mənim çox papaqlarım var, müxtəlif rollar var. Özümü kifayət qədər yaxşı menecer hesab edirəm. İdarə etmədə uzun müddət təcrübəm var. Müxtəlif təşkilatlarda işləmişəm, çoxu beynəlxalq təşkilatlarda idarə etmə təcrübəm var. Təhsilim idarə etmə üzərindədir. Public Administration, International Relations, Sirakuzdan təhsilim. Eyni universitetdən qısa təhsil almış. Bəli. Və mən yaxşı müəlliməm fikirləşirəm ki, çünki birinci ilk təhsilim də müəllimlikdir. Həm pedaqojunu qurtarmışam, xarici dillərdə pedaqoji fakültəni qurtarmışam, həm də teaching methodology üzrə magistr dərəcəsi eləmişəm. Ona görə müəlliməm, menecerəm, amma bu günlərim sizin qarşınızda əlbəttə ki, gender üzrə, genderə çox həssas bir adamam, gender bərabərliyinə. Belə mövzuya uyğun, yəni sizin də peşənizə uyğun olaraq bu sosial mediada son zamanlar çox ciddi müzakirə olunurdu. Xüsusilə Gürcüstanda yaşayan azərbaycanlılar arasında erkən evlilik halı var idi. Mənim özümün müşahidələrimdən görürdüm ki, iki kəskin tərəf var. Biri ümumiyyətlə bu qadına qarşı zorakılıq məsələsini inkar eləyir. Erkən evlilik kimi halları ümumiyyətlə qəbul edirlər ki, bunu sosial norma olaraq biz buna harmal baxmalıyıq. Bir kəsim də var ki, ümumiyyətlə qəti olaraq buna etiraz edir. Bunun ümumbəşəri dəyərləri, ümumiyyətlə insan olaraq, insan haqlarına zidd bir davranış olaraq hesab edir. Yəni bu iki kəskin qrup arasında bir-birini daha çox ittiham var idi. Amma hiss edirəm ki, bu sosial medianın verdiyi məhdudiyyətdən irəli gələrək aralarında ümumiyyətlə bir dialoq olsun bundan bağlı. Hansısa bir söhbət olsun. Bunu müşahidə eləmədik. Bu boşluğu nə doldura bilər? Ümumiyyətlə bu antagonizm kontekstində bu dialoqa ehtiyac varmı? Varsa bu boşluğu nə doldura bilər? Var. Çox var. Çünki nə vaxt evolyusiya eləyəcək bu mövzunu, nə zaman hamımız bu mövzuya həssas olacağıq. Əgər bu iki tərəf danışsa və çox gözəl müşahidədir, doğrudan da belədir. Mən də görmədim. Mən də görmədim konstruktiv dialoq. Mən də görmədim ittiham gördüm, dəyərlərin toqquşmasını gördüm, çox güclü. Amma mən də görmədim ki, hansısa bir tərəf digər tərəfi dinləsin, doğrudan da dinləsin. O ki qaldı həmin məsələyə gənc qızını əlbəttə ki, mən haqlar tərəfindən baxdığım üçün, insan haqları tərəfindən baxdığım üçün əlbəttə mənim üçün çox dəhşətli bir mənzərə idi. Mən də ona haqlar prizmasından baxıram. Gənc qızın, gənc uşağın evliliyə sürüklənməsi, bu özü onun insan haqlarına çox böyük bir hayqırıdır. Onun təhsil haqqına, onun sağlamlıq haqqına, onun ümumiyyətlə insan kimi yetişib potensialını kəşf eləməsi ki, mən fikirləşirəm insanın qayəsi budur, yaşasın, yetişsin, potensialını kəşf eləsin, kim olduğunu bilsin. Bundan məhrum eləməkləri əlbəttə onun insan haqlarına hayqırı idi. Amma bu sanki bir əlamətdir də, bu sistemin yaratdığı bir şeydir. Bu məhz o ailəni, yalnız o ailəni linç eləməklə biz heç nə əldə eləmirik. O qızı, yaxud da onun ailəsini, ya oğlanın ailəsini gedib daşlamaqla biz cəmiyyət olaraq heç nə əldə eləmirik. Yəni buna təsir eləyən başqa faktorlar var ki, bunu formalaşır. Bunlar hansı faktorlardır?
Bu hamısı, biz bunun birinci hamımız iştirakçısıyıq. Kimsə fikirləşir ki, bu cəmiyyətdə mən bunun iştirakçısı deyiləm, iştirakçısıyıq. Ya susuruq, bilirik ki, yanlışdır, susuruq, deməli pasiv iştirakçısıyıq, elədirmi? Ya səsimizi çıxartmırıq. Bəzilərimiz də deyirik ki, ailənin ixtiyarıdır, ailə işidir, ailə daxili məsələdir kimi formalaşdırırıq, qarışmasını istəmirik, elədirmi? Və yaxud da qanunvericilikdə boşluqlar var, o boşluqları biz doldurmuruq və yaxud da polis öz işini görmür vaxtında düzgün və yaxud da sosial işçiləri yoxdur. Ona görə bunlar əmələ gəlir. Psixoloqlar yoxdur, müəllimlərimiz yoxdur. Yəni biz hamımız cəmiyyət olaraq bunun iştirakçısıyıq. Sanki bunda mənim rolum yoxdur, bu baş veribdir. Bu yalnız bu ailənin günahıdır. Mən o yanaşmanı heç cür qəbul eləmirəm. Çox maraqlıdır ki, başqa hallarda nə vaxt ki, doğrudan da özəl həyata hörmət lazımdır. Bəli. Onda biz bunu ailə daxili və yaxud da iki insan arasındakı iş kimi qəbul eləmək istəmirik. Bəli. Amma bu tip ictimai məzmunlu, ictimai məzmun kifayət qədər geniş olan hadisə olanda biz istəyirik ki, bu ailə daxili iş kimi qəbul olunsun və buna ictimai müdaxilə olmasın. Bu faktorlar ki, biz danışırıq. Yəqin ki, bu faktorlar arasında iqtisadi var, sosial var. Bu faktorlar kompleks olaraq necə təsir eləyir konkret bu mövzuya, bu problemin canlı qalmasına? Çox, hər tərəfli təsir edir. Məsələn, ekonomik faktorlara baxsaq, elədirmi, bu cəmiyyətdə iqtisadiyyatın güclü, yəni yüksək maaşlı sahələrinin əksəriyyətində kişilər işləyir. Qadınlar kimlərdir? Həkimlərdir, müəllimlərdir. Kənd təsərrüfatında qadınlar çoxdur, fiziki əməklə məşğuldurlar. Və bir də care dediyimiz, yəni qulluq sahəsində qadınlar var. Elədir? Əsas qadınların əksəriyyəti, hardasa 87% əmək bazarında iştirak edən qadınlar bu sahələrdə işləyirlər. Qulluq sahəsi yəni xadimə, satıcı, restoranda yemək bişirən, satıcı, bax belə sahələrdə, elədirmi? Bu nəyə gətirir, çıxardır? Deməli, qadınlar az maaşlı işlərdə işləyirlər və üstəlik də hətta həkimlərdə belə baş həkim çox zaman qərar verən kişidir. Məktəb direktorlarının sayına baxsanız, indi daha çox artır. Mən çox minnətdaram Təhsil Nazirliyinə bu siyasətə görə. Məktəb direktorları da əvvəllər əksəriyyəti kişilər idi. Demək ki, burada da ən yüksək maaş, ən yüksək güc kimin əlində idi? Yenə kişilərin əlindədir. Qalan bütün sahələrə baxsaq, orada kişilər dominantlıq edirlər. Deməli, mən yüksək maaşlı və yüksək influensli işdə işləyirəmsə, mən evə gələndə iqtisadi güc kimin əlindədir? Evdə ailə üzvlərinin hansının ehtiyaclarını kim təmin edir? Mən təmin edirəm. Və bu nəyə gətirir, çıxardır? Ona gətirir, çıxardır bu iqtisadi gücdə imbalans məsələsi. Xüsusi də qızların təhsilinə ailələr çox diqqət eləmədikləri üçün və yaxud da ailə təhsilə diploma, cehiz kimi baxdıqları üçün o qızlar təhsildə olsalar da belə əmək bazarında kişilər qədər iştirak eləmirlər və o az maaşı belə evə gətirmirlər. Güc balansı, iqtisadi güc balansı kimin əlindədir? Pul kimdədirsə, o qərarları verir. Ki biz harda yaşayırıq, necə yaşayırıq, nə yeyirik, nə geyirik, hara gedirik və kim gedir? Biz çox maraqlı bir müşahidə eləmişdim mən. Səhərlər parkda qaçıram, gəzirəm. Əvvəllər qaçırdım, indi pandemiya ilə doğrusu qaçmıram o qədər. Amma ki, mən də hər həftə başlayıram. Sonra dayandırırsan. Eyni şeydir. Nəyi müşahidə eləmişdim? Deməli, səhər-səhər parka kişilər də gəlir, qadınlar da gəlir. İdman ayaqqabılarına baxsan, ayağındakı ayaqqabılara baxsan, kişilərin əksəriyyətinin ayağında idman ayaqqabıları var və yaxşı keyfiyyətli idman ayaqqabıları var. Qadınlar adi ayaqqabılarda parka gəzməyə, qaçmağa gəliblər. Gənc qadınlardan getmir söhbət, orta və aşağı, böyük yaş qadınlardan gedir. Deməli, idman ayaqqabıları kişilərin əksəriyyətinin ayağında. Baxın, bu bərabərsizliyin ən sadə bəsit nümunəsidir. Birinci, onun bahalı idman ayaqqabısı almağa yəqin ki, ixtiyarı yoxdur, o pul onda yoxdur. Olsa da qadınların özlərinin bioloji keyfiyyətləri var, nurturing. Birinci ərdir, sonra övladdır, sonra özüdür. Adicə iqtisadi qeyri-balansı idman ayaqqabılarına bir dəfə gedəndə baxın. Parkdakı idman ayaqqabıları səhər-səhər idman eləməyə, hərəkət etməyə gələn insanların ayaqqabılarına baxın. Yəni iqtisadi əlbəttə, iqtisadiyyat gücdür. Pul nədir? Pul gücdür. Pul nədir? Pul influensdir. Influens Azərbaycanda necə deyirik? Təsirdir də, elədirmi? Təsir gücünü, ailədə kimin maaşı çoxdursa, nəsildə kimin gəliri çoxdursa, onun ən böyük təsiri var insanların taleyinə, həyatına. Ona görə də çox böyük mən bu məsələ haqqında düşünəndə görürəm ki, itib batıram və indi izah eləyəcəm nəyə görə itib batıram. Məsələn, Azərbaycan kontekstinə bunu tətbiq eləyəndə görürük ki, burada hansısa ənənəvi düşüncə tərzi ki var ki, 10 illər ərzində formalaşır. Bunun özünün çox ciddi təsiri var. Bu iqtisadi faktoru siz qeyd elədiniz ki, bu iqtisadi faktorun çox ciddi təsiri var. Sonra biraz insan azadlıqları məsələsinə toxunduq ki, ümumiyyətlə
insan azadlığı kimi bunun qəbul edilməsində cəmiyyətdə çox ciddi problem var ki, bunun özü çox ciddi təsir eləyir. Bir də siyasi mənada da bu yaxında bir etiraz aksiyası da olmuşdu. Orada qeyd olunurdu ki, bəs qadına qarşı zorakılıq siyasi məsələdir. Və bu kontekstdə də biz görürük ki, Azərbaycanda həm müxalifət çevrəsində, həm də hökumət tərəfindən bu məsələni müəyyən qədər necə deyim, görməzdən gəlirlər, ignore edirlər. Yəni bu qədər kompleks faktorlar buna təsir eləyir. Fikirləşəndə ki, bununla bağlı nə eləmək olar ki, qadının elementar yaşamaq hüququ tanınsın. Yəni o təhlükəsizlik hissi ki var, onda o daha güclü olsun. Və bu bütün bu şeylər düşünəndə mən itib batıram biraz. Yəni bilmirəm ki, birinci bunu eləsən bu olmalıdır, ikinci bunu eləsən bu gəlməlidir, üçüncü bunu eləməlisən, dördüncü bu olmalıdır. Ümumiyyətlə bu danışdığım bu mürəkkəb indiki bu təqdimatla bağlı nə deyə bilərsən? Mən deyirəm, mənim cavabım budur ki, həmişə kriteriyam o olub ki, qolundan gələni, əlindən nə gəlirsə onu. Sən məktəbdə müəllimsən, sən qızlara, oğlanlara fərqli münasibət eləməyə bilərsən. Deməzsən qızsan, sakit ol. Deməzsən qızsan, get ədəbiyyat oxu. Əş müəllimdən zaddan olarsan da. Deməzsən belə. Deyərsən, sən ağıllısan, sən bacarıqlısan, sənin gözəl zəkan var, sən ürəyini istəsə ola bilərsən. Elədir. Yaxşı, sən fəalsansa, daha ictimaiyyətdəki bir adamsansa, əlbəttə ki, əsas məsələ polisidir, siyasətə təşkil etməkdir. Mən də razıyam ki, bunun bir çox hissəsi siyasət məsələsidir. Siyasət məsələsi nəyə görə? Çünki misallar çox önəmlidir. Siyasət həm qanunvericilikdə bəzi boşluqlarımız var, o boşluğun doldurmasıdır. Çoxlu action planlarımız var bizim, fəaliyyət planları var hökumətin. Çünki qanun bir şeydir, fəaliyyət planı bir başqa şeydir, elədirmi? Fəaliyyət planı necə yaradılır ki, qanun həyata keçirmək üçün hökumətin görəcəyi tədbirlər planı. Hökumətin və qeyri-hökumət təşkilatlarına bir yerdə görəcəyi tədbirlər planıdır əslində. O tədbirlər planı qəbul olunsun və o tədbirlər planı həyata keçirilir. Məsəl üçün, qadınlara qarşı seks selektiv abortlarla bağlı artıq fəaliyyət planı 2020-də qəbul olunubdur. Qadınlara qarşı zorakılıqla bağlı fəaliyyət planı qəbul olunubdur. Qadınlar sülh və əmin-amanlıq, təhlükəsizlik fəaliyyət planı hələ də qəbul olunmağını gözləyir. Gender bərabərliyi fəaliyyət planı hələ də qəbul olunmağını gözləyir. Hökumət görün nə qədər iş görə bilər. Elədirmi? Ona görə o uşaqlar deyirlər siyasətdir ki, action plan, fəaliyyət planı qəbul olunub, o fəaliyyət planı effektiv şəkildə, sürətli şəkildə həyata keçirilməlidir. Nədirmi? Niyə siyasət məsələsidir? Bizim Milli Məclisdə oturan deputatlarımız nə zaman danışsalar, hansı qanunu qəbul eləməklərindən asılı olmayaraq düşünməlidir ki, bu qadına necə təsir edəcək? Qadınların, birinci qızların mövqeyi əksini tapıbmı bu qanun layihəsini yaradanda? Onlara necə təsir edəcəyi tapılıbmı? İkincisi də bu qanun layihəsi qızlara, qadınlara necə təsir edəcək? Niyə siyasət məsələsidir? Güc strukturları, qadınlara qarşı zorakılıqla bağlı qanunumuz var bizim. O qanunu həyata keçirməlidir. Ağlaya-ağlaya gələn qadına, ərindən şikayətə, qaynanasının döydüyünü deyən qadına ailə məsələsidir, qayıt get evə deməli deyil. Neynəməlidir? İşini görməlidir. Ona görə deyirlər siyasət məsələsidir, elədirmi? Eyni zamanda icra hakimiyyətlərinin monitoring evaluation qrupları da eyni şeyi eləməlidirlər. Ailə məsələsi deyib qadını yenidən ailəyə qayıdırıb, yenidən zorakılığa dözməyə məcbur eləməlidir. Son bir də nə deyim, niyə siyasət məsələsidir? Necə danışır rəhbərlərimiz və işlərini necə görürlər? Baxın, hansı qərargaha baxırsınız, baxın. Hansı qərar strukturuna baxırsınız, baxın. Oturan stoldakı qərar verəni əksəriyyəti kişidir. Bəli. Siyasət məsələsidir ki, siyasət dəyişsin, tələb olunsun ki, qadınlar mütləq təmsil olunsunlar o stol arxasında. İstəyirsiniz COVID-dən qərar verək, istəyirsiniz bizim gələcək planlarımızdan qərar verək, istəyirsiniz bizim iqtisadiyyatın fərqli yönlərə yönəlməsindən qərar verək, istəyirsiniz təhsildən qərar verək. Həmin stol arxasında qadınlar olsunlar. Bu siyasətdir. Amma başqa böyük hissəsi nədir? Bu düşüncə tərzinin dəyişməsidir. Xalqın, millətin düşüncə tərzinin dəyişməsidir. Bunu artıq hökumət ancaq bunlara çatdırır. Normalda beynəlxalq təşkilatlarda, beynəlxalq ölkələrdə, müxtəlif ölkələrdə bunu qeyri-hökumət təşkilatları eləyir. Bu sənin işindir, mənim işimdir, ziyalıların işidir. Bu müəllimlərin işidir. Müəllimlərin, psixoloqların işidir. Və onların işi bundan ibarətdir ki, problemi qəbul eləmək, inkar eləməmək, o qurbanların özlərinin ifadəsi üçün daha çox şərait yaratmaq, resurs və maddi texniki nə ilənsə bacardıqları qədər onları təmin etmək ki, özlərini ifadə edə bilsinlər.
Bəli, bizim işimiz budur. Bizim işimiz odur ki, onların səsi eşidilsin. Bizim işimiz budur ki, hansısa bir kənddə, ucqar kənddə bir şey baş verəndə sosial işçi orada olsun, keçsin desin, ay Əli, bu qızı evləndirə bilməzsən. Azərbaycan qanunvericiliyinə görə evləndirə bilməzsən. İkincisi də bu uşağın, övladın gələcəyi üçün evləndirə bilməzsən. Elədirmi? Bunu deyən sosial işçilərimiz yoxdur. Bunu deyən müəllimlərimiz yoxdur. Müəllimlərin bir çoxu siz dediyiniz kimi danırlar. Təkcə müəllimlər yox. Bu cəmiyyətin bir çox, mən təbəqələri ilə danışıram bu mövzunu, bu denial, danmaq çox dərinə işləyib bizdə, çox dərinə. Və bir gender adamı kimi bu məni çox incidir. Bir Azərbaycanlı kimi bu məni doğrudan incidir. Bilirsiniz, bu siyasətdəki problemlər bu bütün ölkələrdə var. Elədir və bizim işimiz nədir? Bu siyasəti formalaşdıran insanlarla işləməkdir. Bu normal bir challenge-dir. Bütün ölkələrdə olan challenge-dir. Amma gedirəm bir qrup qadın müəllimlər oturur qarşında və deyir ki, bizim məmləkətdə qadınlara qarşı zorakılıq yoxdur. Özünü yaxşı aparsın. Ya da deyirlər ki, yaxşı at özünə qamçı vurdurmaz. Bax, o məni ən çox əzir. Bir də qadınlar, hələ kişilər demirəm də, kişilərdən danışmırıq. Kişiləri başa düşürük ki, onlar belə böyüyüblər, belə qəbul edirlər. Bunu görən qadınların bunu danması, yaxşısı ola bilər sənin bəxtin gətirib sənin ailəndə yoxdur. Və mən bunu deyirəm qadınlara. Bəs qonşun, bəs qohumun, bəs əmin qızı, dayın qızı, bibin qızı. Bu cəmiyyətdə yaşayıb necə görməmək olar qadınlara? Bir də baxır zorakılıq deyiləndə burada nə nəzərdə tutulur da. Ola bilsin ki, qadın evdə döyülməyib. Amma onun deyək ki, iqtisadi imkanlara çıxışı, sosial imkanlara çıxışında xeyli məhdudiyyət olub. Deyək ki, ailə məhdudlaşdırmayıb. Amma o işə gedəndə, ofisə gedəndə, ofisə o məhdudlaşmanı hiss edir. Hansısa məhdud bunu necə praktika görməzdən gəlmək olar? Baxın, texnikumda müəllimə işləyən rayonların birində texnikumda müəllimə işləyən bir qız mənə dedi, bir xanım. Mənə dedi ki, Şəf xanım, siz nədən danışırsınız? Gender bərabərliyidir. Deyir, bilirsiniz mən nə arzulayıram? Deyirəm nə? Deyir ki, mən arzulayıram ki, ürəyim istəyəndə gedib Kürün qırağında gəzə bilim. Çayın qırağında gəzə bilmək bunun üçün ən böyük azadlıqdır, insan azadlığıdır. O qədər dərindədir problem. Amma bu bizi danmaqla biz heç nə həll eləməyəcəyik. Həmişə deyirik də bunu. Əvvəlcə qəbul edirsən ki, mənim bu xəstəliyim var, mənim bu dərdim var. Sonra nə edirsən? Ona müalicə yolları tapırsan. Və müalicə yolları da həkimlər sistemik edirlər. Deyirlər, həm idmanla məşğul, həm diyet elə, həm o dediyimiz siyasət, iqtisadiyyat, sosial, həm də bu dərmanları qəbul elə, həm də bu rejimi dəyiş. Məsəl üçün deyirəm, elədirmi? Bax, yenə deyirəm, birinci məsələ qəbul eləməyimizdir. Oğlanlarımızla, qızlarımızla, kişilərimizlə, qadınlarımızla, siyasətçilərimizin də, qeyri-siyasətçilərimizdən də. Bizim bəzən millət vəkilləri elə söz danışırlar ki, yəni o heç bir ucqar kənddə elə mövqe, elə yanaşma eşitməzsən gender bərabərliyinə. Yəni ki, onların nitqi, o nitqində ifadə etdikləri fikirlər problemin nə qədər dərin olduğundan bağlı reprezentativ deyil. Bəli. Yəni təmsil eləmir o ağır problemi. Yox. Ağır hissləri. Bu ağır hisslərə gələndə mən bir neçə ay bundan qabaq yolla gedəndə düşünmüşdüm. Bunu dostlarımla da müzakirə elədim. Dedim ki, təsəvvür elə, məsələn, qadınlarla bağlı hələ vizual olaraq nə problem var? Sən harasa gedirsən, sənə ətrafdan bir neçə kişi baxır. Bəli. Arxadan gələn baxır, irəlidən gələn baxır, hətta çönüb belə baxanlar var və s. Mən bir anlıq fikirləşdim ki, mən özümü qoyum onun yerinə, belə çöllə gəzim, mənə belə baxsınlar. Arxadan çölsünlər, baxsınlar, belə görüm ki, belə o ingilis dilində deyirlər stare, belə gözünü zilləyib baxsınlar. Bu nə qədər söz atacaqlar, bəli, söz atsınlar. Bu nə qədər ağır bir təcrübə ola bilər də, ancaq belə psixoloji müstəvidə mən deyirəm. Bəzi adamlar mənə deyir ki, öyrəşirlər, halbuki bu özü də bir problemdir. Yəni o məsələyə gəlmək istəyirəm ki, həmin bu sosial mediadakı müzakirəyə də mən baxanda görürəm ki, ümumiyyətlə zorakılığın, diskriminativ hansısa bir hərəkətin qurbanı olmaq bir qadın üçün nə təcrübədir, onu emosiya olaraq biz anlaya bilmirik. Xüsusilə kişilər anlaya bilmirlər. O müzakirədə iştirak edən insanlar da mən gördüm ki, anlaya bilmədilər. Yəni problem qurbanların üzərindən fokus çəkildi. Daha çox özləri bu haqda nə düşünürlər, özlərinin vacibliyi məsələsi qaldı ortada. Bu haqda nə deyə bilərsən Şəmsi? Dəhşətdir. Bu yəni özünün
Necə hiss eləyir bu qurbanlar? Bəli. Bu dəhşətdir. Biz dəhşətli hekayələr eşidirik. Yəni bəzən o qədər adi insan haqqı olmayan insanlar, qadınlarla rastlaşırıq, üzləşirik də, bu dəhşətə gətirir məni. Yəni ki, ixtiyarı olmamaq ki, mən onu bir dəfə də demişəm, deyəsən sizdə demişəm, saçına daraq almağa ixtiyarı olmamaq nə deməkdir? Uşağının istədiyi şeyi ona ala bilməmək, ixtiyarı olmamaq. Evin quruluşu haqqında belə ixtiyarı olmamaq. Qapıdan çıxmağa ixtiyarı olmamaq. O ixtiyarı olmamaq nə deməkdir? Yəni o insan üçün ən böyük cəzadır da, yəqin ki, ixtiyarın olması elə şeyə. Və yaxud da döyülüb, üstəlik də günahkar çıxardılmaq. Həm ata tərəfindən, həm ana tərəfindən, həm bacı tərəfindən, həm polis tərəfindən, həm ictimaiyyət tərəfindən günahkar çıxardılmaq nə deməkdir? Səni bir heyvanla müqayisə edib deməkləri ki, yaxşı at özünə qamçı vurdurmaz. Nə deməkdir? Bu insan şərəf ləyaqətini nə qədər alçaltmaq deməkdir. Yəni mən bəzən fikirləşirəm, insan şərəf ləyaqətini alçaltmağın yolları sonsuzdur. Elədir? Bu həm maddidir, həm psixolojidir, həm fizikidir. Daimi döyülüb, gözü göyərmiş iş yoldaşlarının yanına gedib qapıya dəydi demək nə deməkdir? Bu insan şərəf ləyaqətini alçaltmağın sonsuz yolları var və biz bunu qəbul edirik. Bunu normallaşdırırıq və o qadına döz deyirik ki, bunu heç birini ifadə eləmə. İfadə eləməyə yeri də yoxdur, dinləyən qulaq da yoxdur, dəhşətli burasıdır. Yəni getməyə yeri yoxdur, bir başqa məsələ, dinləyən, anlayan qulaq da yoxdur ki, dinləyəsən heç olmasa dərdini danışa. Yəni ifadə eləmək mümkün. Bizim eşitdiyimiz hekayələri ifadə eləmək mümkün deyil. Yəni ki, bu qadınlarla ki işləyirik, eşidirik. Bu dinləyən qulaq məsələsi biz dövlət siyasi olaraq nə eləməlidir, o haqda danışdıq. Siyasətçilərin ritorikaları necə olmalıdır, o haqda danışdıq. İqtisadi müstəvidə nələr olmalıdır, o haqda danışdıq. İndi gərək biraz ictimai müstəvidən nələr olmalıdır. Bizdə ictimai infrastruktur hər yerdədir, istər sığınacaqlar baxımından, istər psixoloqlar baxımından, istər bu travma ilə bağlı verilə biləcək həstə baxımından hər yerdədir. Çox pisdir, çox zəifdir, hədsiz zəifdir. Yəni bizi kimi inkişaf eləmiş bir ölkəyə, əhalisinin 99% təqribən təhsilli bir ölkəyə, iqtisadi gücü olan bir ölkəyə nə müqayisə olması, yəni bizlə başqa ölkələrin müqayisə eləsə müqayisə olması deyil. Bizdə 2 dənə sığınacaq var. 2 dənə sığınacaq var. Bu boyda əhaliyə, 10.000 əhaliyə ki, onun yarısı qadındır, 2 dənə sığınacaq var. Sığınacaqlarda yer nə qədərdir? Mən bildiyim qədər maksimum 30 nəfərdir. Yəni bu da basa-basla olsa. Yəni ki, sığınacağın ikincisi də sığınacaqda yüksək təhsilli, bu sahədə oxumuş, siyasəti öyrənmiş, sosiologiyanı bilən, psixologiyanı bilən insanlar işləməlidir. Heç bir potensialımız da yoxdur bizim. Yəni qadınlara yəni gecə döyülüb, ayaqyalın evdən qaçan qadına getməyə yer yoxdur bizim məmləkətdə, yoxdur. Və bunu hər müstəvidən deyirik ki, bu yer olmalıdır. Bizim bir hökumət kimi, bir cəmiyyət kimi, NGO-larla bir yerdə, qeyri-hökumət təşkilatlarla bir yerdə, bir çox ölkələrdə bunu qeyri-hökumət təşkilatları hökumətin dəstəyi ilə edirlər. Belə sığınacaqlar olmalıdır ki, qadınların sığınmağa yeri olsun, birinci məsələ. Ondan sonra hansı məsələlər gəlir? Ağlayacaq ki, uşağım qalıb orada. Mən yoxum, atası onları döyəcək, onları incidəcək ki, mən geri qayıdım. Anaları nə ilə şantaj edirlər? Uşaqlarla çox zaman şantaj edirlər, əksər hallarda. O uşaqları o zorakılıq mühitindən çıxartmaq lazımdır. Axı biz anaların, qadınların travmasından danışırıq. Bəs atası anasını döyən, karavatın altında gizlənən uşaqdan nə vətəndaş olacaq? Necə insan olacaq? Necə travmalı bir insan olacaq ondan? Elədirmi? Onu unutmayaq gərək ki, uşaqlar da həmin mühitdə, həmin zorakılıq mühitində, həmin yoxluq mühitində, həmin o ixtiyarsızlıq mühitində böyüyən uşaqlar da birinci eyni şeyləri təkrar edəcəklər. İkincisi, onlar çox böyük bir travma ilə böyüyürlər. Nədir? O uşaqları birinci o ailədən götürmək lazımdır, növbəti addım olaraq. O qadına psixoloji yardım olmalıdır, psixoloqlar olmalıdır. O qadına sosioloji yardım olmalıdır. Onun müəyyən müavinətlərə haqqı varsa hökumət tərəfindən, onun hansısa bir, necə deyim, dəstək varsa hökumətdə, onun hamısının ona çatdırılması və tez operativ çatdırılması. Sonra iqtisadi məsələlər, bunun təsiri varmı? Onun iqtisadi müstəqilliyini təmin etmək lazımdır ki, yenə o döyənə qayıtmasın. Bəzən çox zaman döyənə niyə qayıdırlar? Çünki təhsili yoxdur, işi yoxdur, uşaqlarla məşğulluqdur və əmək bazarında özünə yer tapa bilmir. Yəni doğrudan da çıxış yolu yoxdur. Həmin o zorakılığı törədənə qayıtmaq məcburiyyətindədir. Elə eləməliyik ki, o qadını həmin o sığınacaqlardakı bütün o dəstəklə birlikdə onu müstəqil yaşamaq ixtiyarı olsun, imkanı olsun.
Bunlar hamısı bizdə çox zəif vəziyyətdədir. Yaxşı xəbər nədir? Sosial Müdafiə Nazirliyi bunu bilir və bunun üzərində işləyirlər. Yəni gerçəkdən səmimi bunun üzərində işləyirlər. Bax indi sosial müdafiə, sosial iş üçün xüsusi agentlik yaradıldı. Bu bizim üçün, mənim üçün çox böyük bir nəticədir də. Bu agentlikdə ixtisaslı sosial işçilər yetişəcək və o ixtisaslı sosial işçilər Azərbaycanın bütün bölgələrində əgər onlara işlə təmin olunsalar, bu o demək ki, ən azından kənddə, rayonda bir baxan göz var, bir dinləyən qulaq var. Və o göz, o qulaq hökumətlə o insan arasında bağlantıdır. Əlindən tutmağa, hökumətin o insanların əlindən tutmağa bir yerdir. Hökumətin və qeyri-hökumət təşkilatlarının. Yəni amma çox iş var da, hədsiz çox iş var. Yəni çox zəifdir. Hə, bir də yaxşı xəbərlərdən biri də odur, hamısı bəd xəbər olmasın. Bir yaxşı xəbər də odur ki, qaynar xətt yaradılıbdır zorakılığa məruz qalan qadınlara. Bunu nədir? BMT-nin əhali fondu ilə Ailə Qadın Uşaq Komitəsi, Uşaq Məsələləri Komitəsi yaradıbdır. Allaha çox şükür ki, artıq bu qaynar xətt var və bu qaynar xətt 860 nömrədir. 860-a zəng eləyə bilərlər telefondan, mobildən və yerli telefondan 12860 yığa bilər xanımlarımız. Orada psixoloqlar, ixtisaslı insanlar oturublar, sosioloqlar oturublar. Onlar onların dərdini dinləyəcək 100%. Onlar üçün olan, mümkün olan bütün dəstək mexanizmlərini də izah eləyəcəklər xanıma. Ki, onun çıxış yolları nədir? Hansı mexanizmlər var, hansı dəstək mexanizmləri var? Hara getmək lazımdır? Ərizəmi yazmaq lazımdır? Harasa müraciət etmək lazımdır? Yəni ən azından çox şükür 860 qaynar xəttimiz var. Bu özü də bizim üçün çox böyük bir nailiyyətdir. Şəms, minnətdaram elə bu müsbət notlar üzərində müzakirəmizi bitirək. Sağ ol ki, pandemiya dövründə vaxt tapdın, gəldin. Növbəti müzakirələrdə görüşərik. Siz sağ olun, çox sağ olun ki, diqqətdə bu hər tərəfli izah üçün doğrudan çox sağ ol Şəms. Mən minnətdaram əkinçiyə ki, bu məsələni diqqətdə saxlayır və heç vaxt görməzdən gəlmir. Ən azından denialda deyil. Ona görə mən əkinçiyə çox minnətdaram. Çox sağ ol. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.